Ötən gün Bakıda öz işinə başlayan toplantı bugün Mədəniyyət Paytaxtı Şuşada davam etdi. Türk Dövlətləri Təşkilatına üzv və müşahidəçi dövlətlərin audiovizual media üzrə tənzimləyici orqanlarının formunun yaradılması barədə niyyət bəyannaməsi imzalandı. Niyyət bəyannaməsinə əsasən tənzimləyici orqanlar arasında əlaqələrin və dialoqun genişləndirilməsi, eyni zamanda audiovizual yayım və onun tənzimlənməsi ilə bağlı fikir, bilik və təcrübə mübadiləsinin həyata keçirilməsidir. Bu forumun çox böyük əhəmiyyəti var və mən bunun parlaq gələcəyinə inanıram və biz də bütün öz də əməklərimizlə bunu da çalışarıq ki, həmin forum davamlı olsun və işlək olsun. Şuşadakı görüş həm də ona görə əhəmiyyətlidir ki, bu cür toplantıların sayəsində Türk dövlətləri dünyaya haqlı mübarizəsini, maraqlarını və mövqeyini nümayiş etdirə bilir. Media sahəsində önəmli addımlardan biri də ortaq televiziya kanalının olmasıdır. Uluslararası bir haber kanalının, Türk dünyası haber kanalının kurulması için bir niyet var. Ama bu biraz tabii ki zaman alabiliyor. Bu kolay bir konu değil. Ve şu anda ülkelerimizin çalışmaları da var. Yani Kazakistan'da biliyorsunuz biz Türkistan TV kuruldu. Bunun ortak bir televizyona dönüştürülmesi için teklifler var. Türkiye'de TRT Avaz var malum biliyorsunuz. Burada Azerbaycan'da, Özbekistan'da farklı kanallar var. Dönüştürülebilecek ortak televizyona, ortak haber kanalına ya da bağımsız kurulması söz konusu. Bu konular masada arkadaşlar. Toplantıdan sonra konaklar Şuşa'nı gezdiler. Biz bütün Türk devletleri bir araya gelerek görsel ve işitsel medyada ki birliğin kuruluşunun ilk temelini atmış olduk. Onu da Şuşa'da yapmış olduk. Şuşa biliyorsunuz aynı zamanda Türk dünyasında kültür başkenti. Kültür yılı da ilan edildi Şuşa'da. Buna da bizim de bir şeyimiz olsun istedik, katkımız olsun istedik. Ama Şuşa'nın hiç kimseye katkısı yok. Herkese katkı verecek durumda, dimdik ayakta. İnşallah en kısa sürede de sizlerim bu birliğin ilk toplantısı olan toplantıda İstanbul'da veya Ankara'da daha kesinleştirmedik. Ankara'daki ilk toplantıda sizleri de orada da ağırlamak isteriz. Qonaqlar erməni vandalizminin izləri və şəhərdə hazırda həyata keçirilən quruculuq işləri ilə tanış oldular. Nuray Mustafa, Nuran Ələkbərli, ASTV Xəbər.